Deməli, bir-bir təzədən üstlərini yazaq. Azot neçə oldu? Hesabladınız. Müsbət 5. Kükürt 0 təkdir. Karbon 0 təkdir. Kalium 2 isə mənfi 2-dir. Azot 0-dır. Karbon isə müsbət 4-dür. Bir-bir. Azot neçədən neçə keçdi? Müsbət 5-dən azot 0-a yazırıq əlimiz örgəçini. 2-ləri mütləq qeyd edirik. Üstü neynədir? Azaldı. Reaksiyada üstü azalan başqa nə var? Kükürt. Kükürt 0-dan neçə keçdi? Mənfi 2-yə. Aha, indi karbon 0-dan karbon müsbət 4-də, karbon CO2-dən müsbət 4-dür. Deməli, yuxarıki 2 dənəsinin üstü azaldı. Azotla kükürt oksidləşdirici element oldu. Karbon isə reduksiya element olacaqdır. Dedim ki, oksidləşdirici element hansının içindədirsə, həmin maddə oksidləşdirici maddə olacaq. Yəni, kalium NO3 ilə kükürt oksidləşdirici nə oldu? Maddə oldu. Reduksiyacı maddə onda nə olacaqdır? Karbon. Fikir verin, CO2 xeyr, dönə-dönə dedim. Reduksiya edici, oksidləşdirici deyəndə soldan götürürük. Sağdakı məhsuldur. Deməli, keçdik aşağıda. Oksidləşmə məhsulunu yazaq, sonra prosesini yazarıq. Oksidləşmə məhsulu reduksiyacı olandır. Solda reduksiyacı olan, sağda oksidləşmə məhsuludur. Reduksiyacı olan hansıydı? Karbon. Deməli, CO2 oksidləşmə məhsuludur. O birisi ikisi isə kalium 2S ilə N2 reduksiya məhsulu. Başa düşdük? Oksidləşdirici olan element sağda reduksiya məhsuludur. Reduksiya edici element olan sağda oksidləşmə məhsulu ilə əksini fikirləşirsiniz də. Oksidləşmə prosesi, yəni reduksiya edici, yəni üstü artan. Yəni yuxarıda yazmışıq. Karbon 0-dan karbon müsbət 4-də. Müsbət 4-də. Çıx 4 elektron verib. 4 elektron veribdir. Reduksiya prosesi. Yuxarıda azotları yazmışıq. Reduksiya prosesi deməli nədir? Üstü azalan, oksidləşdirici. 5-dən 0-a 5 elektron alıbdır. Reduksiya oksidləşdirici. 5 elektron 2-yə də vurursan 10 elektron alır. Kükürt 0-dan mənfi 2-yə 2 elektron alıbdır. Plus 2 elektron. Bunu da yazmalıydıq reduksiya prosesinin qarşısına. Vəssalam.